ilin sonuna qədərək sər xəstəxanalarda randevu sistemi aktiv ediləcək. Bu barədə İcbari Tibbi Siğorta Agentliyinin şöbə müdiri Beyalı Məmmədov məlumat verib. Bildirilib ki, ötən il 101 tibb müəssisəsi monitorinqlərə cəlb edilib, proses 2 istiqamət üzrə aparılıb. Təbibin tabeliyindəki dövlət tibb müəssisələrində icbari tibbi siğorta işinin təşkili prosesi qiymətləndirilib. Siğorta çərçivəsində göstərilən tibbi xidmətlərin keyfiyyəti araşdırılıb, nəticələrə əsasən aşkarlanan çatışmazlıqlar təbibə təqdim edilib. 2023-cü ildə biz həm Bakı, həm regionlar daxil 101 tibb müəssisəsində monitorinqlər həyata keçirmişik. Bu monitorinqlərin sayı 613 olub. Yəni, rəqəmə fikir versəz, elə müəssisə olub ki, biz o müəssisədə 5-6 dəfə təkrar monitorinqlər keçirmişik. 2024-cü ildə də 7 istiqamət təyinləmişik ki, həmin istiqamət üzrə monitorinqlər aparacaq və təxminən deyim ki, 66 ölçü meyarımız mövcuddur ki, həmin 66 meyar üzrə monitorinqləri həyata keçirəcəyik.